Azərbaycan Qarabağda yaşanan növbəti qanunsuzluğa özü son qoyub. Oxu24.com xəbər verir ki, ordumuz buna Xankəndi, Xərfəli, Turşusu və bu marşrutun şimalından keçən Xankəndi, Kosalar, Mirzələr, Turşusu yolunu nəzarətə götürməklə nail oldu. Ekspert bildirib ki, dəfələrlə rəsmi xəbərdarlıqlar edilməsinə baxmayaraq, Rusiyalı sülh məramlı kontingenti həmin yollardan silah daşınmasına göz yumurdu. Azərbaycanın gələcəkdə mümkün təxribatların qarşısını almaq üçün torpaq yolları nəzarətə götürməyi vacib idi. Onun sözlərinə görə, sözü gedən yollara nəzarət separatçıların əl qolunu bağlayacaq. Bundan sonra Azərbaycan qanunsuz əməllərə qarşı özü tədbirlər görəcək.